Mənim universitetim radio verilişi. Ümid Orucun təqdimatında. Salam, hörmətli dinləyicilər. Mənim universitetim radio proqramını dinləyirsiniz. Studiyada Ümid Orucovdur. Bugünkü qonağım Bakı Slavyan Universitetinin Psixologiya Fakültəsinin 4-cü kurs tələbəsi Orxan Mahmudovdur. Salam Orxan, necəsən? Çox sağ olun, təşəkkür edirəm dəvət üçün. Yaxşıyam. Siz necəsiniz? Biz də yaxşıyıq, yaxşı olasan. Orxan, Bakı Slavyan Universitetində oxuyursan, tələbəsən və bildiyim qədər işləyirsən. Biraz özün haqqında məlumat verərdin dinləyicilərə. Tamam. Adım Orxan Mahmudov, 25 yaşım var. Hərbi xidmətdən sonra universitetə girmişəm. Slavyan təhsil alıram 4-cü kurs, psixologiya ixtisasım. 1-ci kursdan etibarən aktiv tələbə həyatına başladım. Ondan öncə artıq başlayanda bir tələbə inkişaf strategiyam var idi əlimdə. İstiqamətim fərdi inkişaf yönümlüdür. Hal-hazırda böyük bir şirkətdə inkişaf departamentinin rəhbəri və eyni zamanda o şirkətin tərkibinə daxil olan Şəxsi Kef Akademiyası rəhbəri olub çalışıram. Eyni zamanda təlimçili fəaliyyətim var, bir ildən çoxdur ki. Ölkəmizdə bacara bildiyim qədər maarifləndirici təbliğatlar aparıram. Əsasən də kitab oxuma ilə bağlı. Eyni zamanda xüsusi olaraq iki təlim konseptim var, kitab oxuma, fərdi inkişaf təsiri və uğurlu tələbəlik konsepsiyası. Bunu universitetlərdə təlimlə olaraq keçirəm. Sosial fəaliyyət olaraq universitetdə təlimlə keçirəm. Əlavə də müəyyən olur korporativ təlimlə və ya kənarda təlimlə keçirəm, gənclər mərkəzlərində təlimlə keçirəm. Hələ ki belə və əsasən də ölkəmizdə insan mühəndisi inkişaf elətdirirəm. İnsan mühəndisi yeni yaranmış bir sahədir və çalışıram ki, onu daha da ölkəmizdə inkişaf elətdirim və insanlara gərəkli olduğunu çatdırım. Belə başa düşdüm ki, mənim fikrimcə Orxan Mahmudov kifayət qədər uğurlu bir tələbədir, yoxsa necə? Başqalarına, məni tanıyan insanlardan soruşsanız daha yaxşı olar. Bakı Slavyan Universitetini digər universitetlərdən fərqləndirən hansı xüsusiyyətləri var? Tamam, əslində elə mən tam belə deyək, başlanğıc inkişaf trayektoram belə deyək, elə öz universitetimizdən götürmüşəm. Müəyyən tədbirlərdə iştirak elədim, təşkilatlara üzv oldum, yəni İlk təcrübəm oradan başladı. Ondan sonra davamlı olaraq, indi hal-hazırda, misal üçün, təlimlər keçirəm, davamlı təlimlərim olur. Universitet haqqında onu deyə bilərəm ki, son bir neçə ildə universitetimiz, yəni, intensiv olaraq, yəni, biz xarici əlaqələri genişləndirir və eyni zamanda mədəniyyət və tolerantlıq üçün, bildiyiniz kimi, bizim ölkəmizdə tolerantlıq, ümumilikdə dini tolerantlıq və bu önəmli mövzulardır və buna bağlı konferanslar keçirilir, dəyərli masalar təşkil olunur və hətta bu tədbirlər intensiv olur. Mən hətta sizə deyərim ki, ayda bir neçə dəfə bizim universitetimizdə xaricdən qonaqlar olur və bizim universitetin tərkibində bir neçə fakültələr var ki, hansı ki o biz artıq əməkdaşlıq edirik xarici universitetlərlə, başqa universitetlərlə. Yəni belə, yəni fəaliyyət çox genişdir, intensivdir. Əsasən də elmi yönümlüdür. Tələbənə elmi istiqamətlidir və hər kəs faydalanır. Mən özüm də vaxtilə faydalanmışam və indi faydalanmağa çalışıram bazar bilim qədər. Lap yaxşı, sizə uğurlar. Qeyd elədiniz, bəzi fakültələr var ki, xarici şirkətlərlə əməkdaşlıq edir. Universitetlər. Hə, universitetlər olsun. Ən aktiv fakültə hansıdır ki, məsələn, bütün sosial tədbirləri demək olar ki, onlar öz öhdəliyinə götürür? Əslində, tam olaraq elə deyil. Yəni, o xarici əlaqələrlə götürsə əgər, beynəlxalq münasibətlər daha çoxdur, aktivdir. Yəni, onların jurnalistikada aktivdir. Bizim öz elə fakültəmizdə, pedagoji fakültədə, bizdə də elə ümumilikdə yəni, aktiv tələbələr çoxdur. Bizdə elə təşkil olunur ki, yəni, misal, dəyərli masalar konferanslarda hər kəsin, hər bir tələbənin iştirak etmə imkanı olur. Amma ümumilikdə götürsə, hə, jurnalistikanın beynəlxalq münasibətlər fərqli olur. Biraz da ixtisasları bəlkə də aktivlik tələb eləyir, təşkilat tələb eləyir. Ola bilər, amma beynəlxalq münasibətlər konkret olaraq. Yəni, çünki o daha çox tələb eləyir, elmi konferanslar üçün, istərsə də dediyim kimi, yəni o əsas dini tolerantlıq mövzuları olduğu üçün, xaricdən əlaqəli olduğu üçün, onların da əlaqəli olduğu üçün daha çox olur. Universiteti bitirdikdən sonra hansı planlar var? Mən belə deyərdim, yəni indi hal-hazırda, biz bunu artıq əvvəldən planımda var, yəni xarici təhsil. Yəni, konkret niyə xaricdə? Xaricdə təhsil əslində sadəcə avantaj xatirinə deyil, yəni biz sadəcə istəkdir, arzudur, yəni xaricdə təhsil almaq istəyirəm. Bunun heç bir, yəni mənim gələcək məqsədlərimə nə əksikliyi, artıqlıq falan yoxdur, yəni bir maneəçilik yoxdur. Sadəcə olaraq istəyim olduğu üçün. Amma belə bayaq da qeyd elədim ki, məndə forever student, yəni daimi öyrənmək, yəni mənim üçün universitet bitəndən sonra yəni kitablar bağlamır. Mən daimi olaraq oxuyuram, üzərində çalışıram. Mənim hal-hazırda məşğul olduğum iş də sahədə bunu tələb edir. Daimi üzərində çalışmaq, yəni artıq oxumaq, öyrənmək hobbi yox, artıq həyat tərzimizdir belə desək. Psixologiya oxuyursunuz, amma yəqin ki, başqa bir araşdırma sahəniz var, marağınız da var.
məsələn insan mühəndisliyi ilə bağlı danışmışdıq gəlməzdən öncə. Amma psixologiyaya yaxında bu barədə nə araşdırmalar, nə işlər görürsünüz, nələr maraqlıdır sizə? Əsasən belə işlər 1-2-ci kurslarda daha çox olurdu elmi fəaliyyət baxımından, həmin dediyim konfranslarda iştirak baxımından. Axırıncı konfransda təxminən 1 ay öncə olmuşdu, NLP ilə bağlı olmuşdu. Onu da qeyd edim ki, NLP təlim kursu keçmişəm həm də. Onlar yəni bu təlim kursları sırf olaraq ödənişli olur, yəni hər yerdə keçirilmir, korporativ kurs şəklində olur. Daha çox əvvəldən meylim olub NLP, NLP yönündə araşdırmalarım, daha çox Neuronix-i proqramlaşdırma, beyin və bədənin dilinə idarə olması. Əslində onun da bazasında elə psixologiya dayanır, tam da bazada psixologiya dayanır, yəni insan faktorudur, insan araşdırıb öyrənirik. Digər bir məsələ isə, dediyiniz insan mühəndisi isə tam olaraq onun da bazasında psixologiya dayanır. Sadəcə bildiyiniz psixologiya var, koç var, RIG var, NLP var. İnsan mühəndisi tamdır və bir insanı sıfırdan yetişdirib cəmiyyətə təqdim edir. Yəni tam olaraq hər tərəfdə, istər psixoloji olaraq, istər uğur baxımından, istər sosial baxımından, fərq eləmir. Hər tərəfli mənədə bir insanın yetişməsi üçün hansı alətlər, resurslar lazımdırsa, onu tam olaraq təqdim edir. Budur, bunlardan ibarətdir. Amma tərkibi çox genişdir, dediyim NLP. Yəni, yeni modellər çoxdur. Psixologiya hal-hazırda bir böhran dövrü yaşadığı üçün dünya yeniliklər işləyir və hansı ki yaranan bu praktik modellər də sırf olaraq o yenilik tələb edildiyi üçün yaranır. Yəni, düzdür, bazı yenə klassik psixologiyada hər zaman biz klassik psixologiyaya müraciət edəcəyik. Amma artıq o siz dediyiniz elmi məsələlər falan, məsələn NLP, RIG falan bunlar daha çoxdur. Onlara marağım daha çoxdur, belə söyləyək. Bu sahə üzrə olsun, ümumi psixologiya üzrə olsun, ölkədə kifayət qədər professional və yaxud da uğurlu hesab elədiyiniz bir şəxs varmı? Uğurlu insanlar var, var, təbii ki. Məsələn, misal üçün, LP üçün desək, Babək Bayramov var, yəni tanıdığım, bildiyim işində mütəxəssisdir, tanınır, yəni xarici təcrübəni Türkiyədə çalışıb, indi Azərbaycan çalışıb bir neçə ildir. Psixologiya üzrə var, Təbriz Azinski var, yəni işini biləndir, bəli. 60 saniyədə insanı tanımadır, bildirilmiş kitabı. Həmin o kitabında müəllif. Var, belə hal-hazırda çox xatırlamıram, amma məsəl üçün tanımadığımız kifayət qədər elm və insanlar var, professorlar var. İndi biz korporativ mühitdə olduğumuz üçün onları tanıyırıq, onlar hazır korporativ mühitdə çalışırlar, yəni ondan dolayı bilir. Amma kifayət qədər universitetlərdə dərs keçən professorlar var haqqında işlədiyimiz, bildiyimiz. Sadəcə hər kəsin tanımadığı, amma kifayət qədər işlə görən insanlar var. Hansı kitabları oxumağa üstünlük verirsiniz və son oxuduğunuz kitab hansıdır? Bayaq da söylədim, kitab oxumaq ümumiyyətlə məndə həyat tərzidir və iş də onu tələb edir. Əsasən, əvvəldən marağım olub uşaqlıqdan bədəli və filan, amma hal-hazırda son bir neçə ildə fərdi inkişaf, psixologiya, NLP bu yönümdə oxuyuram. Hal-hazırda oxuduğum kitab indi bugün başlamışam, yeni həftə kognitiv psixologiya kitabdır. Onu müəllif elə bilgəmişim, o da elə professor Dimrət Əmrahlı. Azərbaycanlı. Bəli, Azərbaycanlı. Yəni, bir neçə kitablar var. O da özün şürən, mərkəzi olan, fəaliyyətdə olan bir xanımdır. Öz həyatınızdan hansı bir uğuru və yaxud hansısa bir nüansı misal gətirə bilərsiniz ki, bu dinləyicilərə motivasiya olsun? Təbii ki, var. Yəni, mən bu işin içərisində olduğum üçün düşünürəm ki, hər bir insanın bir uğur, yəni bir topluma, bir kəsimə xitab eləyə biləcəyi, təsir eləyə biləcəyi bir uğur var. Sadəcə olaraq mən yəni bunu tam şəkildə bir zamanını gözləyirəm insanlara təqdim eləmək üçün. Amma ən əsas onu söyləyə bilərəm ki, yəni hərbi xidmətdən qayıdıb özüm hazırlaşıb universitetə girməyim, yəni konkret məqsədi planlım var, harasa bunu indiki də bunu söyləyə bilərəm ancaq, çünki amma inşallah ki, yaxın zamanlarda tanıyan da tanımayan da tanıyacaq biz. İnşallah, uğurlarsın. Çox sağ olun. Hər kəs psixologiyanı dərindən bilməlidir, ya bəzi məsələləri elə psixologun özü bilsə yaxşıdır? Bəzi məsələlər peşəsindədir, özümüz bilsə daha yaxşıdır. İşimizdə müəyyən sirlər var, sözsüz ki, olmalıdır, effektlər var, müəyyən. Hansı ki, o bizim, yəni belə deyək, düsturlarımızdır ki, biz onu verə bilməliyik. Amma bütün işlərdə insan faktoru olduğu üçün hər kəsin minimum da olsa psixoloji bilikləri olmalıdır. Yəni, ən azından sosial psixologiya, ünsiyyət psixologiyası ki, hansı ki, biz davamlı olaraq insanlarla təmasda oluruq. Çünki insan faktoru olduğu üçün insanlara təmasda oluruq, daha insanlara danışaq, ona görə də bilməliyik. Yəni, bunları hər kəs, bu bazı məlumatları hər kəs bilməlidir. Həkimlər öz ixtisaslarını bitirəndə, yəni tələbəliyi məzun olanda Hipokrat and içir,
jurnalistlər artıq zərdabiyanı içməyə başlayıblar. Psixoloqların belə anti yeri varmı? Bəli, bəli, psixoloqun da andı var. Yəni o da, yəni elə Hipokrat andı oxşar bir antdır. Biz bandı içmişik. Necə? Biz bandı içmişik. Yəni sadəcə burada yəni Hipokrat qədər belə desək məşhur deyil. Bilmirəm, yəni hər sahədə bu varmı, yoxmu. İndi eşitdim jurnalistikada dediniz. Onu bilmirdim belə. Ha, bu təzəlikcə. Ha, bizdə amma var. Bizdə əvvəldən var. Sadəcə tam aktuallaşmır. Ümumiyyətlə psixologiyanın özü bizdə belə yenidir, yəni. Yəni tam olaraq formalaşmayıb, oturuşmayıb. Yəni onlarda olar, amma var, belə bir and var, var və biz and içmişik. Belə bir maraqlı sualım var. Keçən dəfə sizdən əvvəlki qonaqlarım Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetindən idi. Rejissora belə bir sual verdim ki, öz ixtisasınızı hansı peşəyə daha çox oxşadırsınız? O cavab verdi ki, aşpaza. Çünki dedi, aktyorlar ədəbiyyatlarda aşpaz yemək bişirir. Onu gözəl bişirsə, sunduğu şəxs də ondan dadacaq. Rejissor da dedi, aktyorları ssenari üzərində maraqlı bir hala gətirməlidir, maraqlı bir tamaşa qurmalıdır. Psixologiyanı hansı peşəyə daha yaxın görürsünüz? Çox maraqlı yanaşmadır. Yəni, şəxs kreativ insan olub, təxəyyül zəngin olub. Bala, bu sualı heç vaxt düşünməmişdim, ilk dəfə düşünürəm. Çox maraqlı sualdır. Mənim ağlıma, yəni, belə bir haradasa belə bir cavab gəlir ki, mənə gəlir ki, rəssama bənzədərdim. Çünki rəssamlar ki, nə isə bir sıfırdan yaradırsa, yəni biz də nə isə bir insanları bildib yenidən tam olaraq insan mühəndisliyinə keçsək, yenidən insanlara cəmiyyətə təqdim eləmək, onu belə deyək sıfırdan yetişdirmək. O barədə düz ilk dəfə düşündüm, indi düşündüm, hal-hazır dediniz, mən hardasa rəssama bənzədərdim. Çünki biz onlar bir növ bəzək, hər hansı düzəliş edirik. Bəs düzəliş işində sizə uğurlar. Bəzi insanlara psixoloq deyəndə belə fikirləşirlər ki, psixoloqların özlərinin psixoloji problemləri olur. Bu nədən irəli gəlir? İnsanlarda niyə belə fikir formalaşır? Psixoloqlar o qədər yəni xəstələrlə, yəni ruhi xəstələrlə söhbətdə olurlar, bəlkə ona görə təsir edir, o cəhətdən deyirlər. Yoxsa psixoloqların öz görünüşü ya danışığından elə insanlarda fikir formalaşıb. Nədir bunun səbəbi? Okay. Biz məsələyə psixoloji konsultasiya baxımından baxsaq, bilirsiniz belə bir şey var da, bir konsultasiya var. Bildiyimiz psixoloji konsultasiya, yəni bizim görəcəyimiz. Bir də psixoterapevtlər var, psixoanalitiklər var. Bunlar isə, yəni konkret olaraq siz dediyiniz o ruhi problemi olan insanlar işləyir. Biz norma və patologiya var. Biz işləyirik norma ilə. Onlar işləyirlər patologiya ilə. İndi mən sadəcə sizə məlumatı deyirəm. Mən sadəcə ümumi olaraq konsultasiyam belə deyək, karyera və fərdi inkişaf yönümlü olur. Amma ümumilikdə mən sizə sadəcə normal deyim. Norma olan konsultasiyalarda problemlər olmur. Sadəcə insanlar stressli, depressiya halı, müəyyən problemlər biz onlara dəstək olur. Və sözsüz ki, o insanların da belə deyək, sərf elədiklərini, çünki pozitiv insanın ehtiyacı o qədər də yoxdur axı psixoloq. Daha çox neqativ insanlar, yəni problemə düşmüş insanların. Sözsüz ki, bunlara da psixoloqun belə deyək, o emosional qabiliyyəti, o dözümlü olmalıdır ki, onları tab gətirsin bu öz yerinə. Yəni bunu hər kəs bacarmır. Sadəcə ona görə kənardan fikirlər formalaşır. Amma psixoterapiya, yəni o işlə məşğul olan insanlarsa konkret, yəni məsəl üçün ruhi xəstəxanalarda işləyirlər, o xəstələrlə işləyirlər, onlarda o problemlərin olması, yəni o problemlər olmur da, sadəcə o qədər onların içərisində olar ki, onlardan yaranır bu anlaşma. Amma ümumilikdə psixoloq sırf olaraq konsultasiyanın terapiya tam fərqlidir. Bizdə konsultasiyadır. Konsultasiya olanlarda ümumiyyətlə elə bir problem ola bilməz. Sadəcə o insanlar onların içərisində olduğu üçün biraz ola bilər. Onlar da mütəmadi olaraq elə bizim sahənə məşğul olan insanlardır. Mütəmadi olaraq məsəl üçün müəyyən bir terapi kurslar var, onları keçirlər, rahatlaşırlar. Onlar üçün də bir seanslar olur, relaksasiya seansları deyirlər onlara. Yəni bir rahatlaşdırırlar, bir belə deyək, ruhlarını belə təmizləndirlər, belə bir şəkildə deyək, yəni azad olurlar o yükdən, neqativ enerjilərdən. Çünki olmasa, yəni yüklənmə çox çətin olar, yəni. Hansısa bir saytda oxumuşdum ki, peşələri xarakterlər üzrə bölürlər. Məsələn, rəssamları ən kövrək emosional veriblər, jurnalistləri ən xəstəliyə meyilli verirlər, sonra IT-şnikləri psixoloji problemi olan verirlər. Amma psixoloqlara yazmışlar ən paxıl peşə sahiblərdir. Psixoloqlar heç vaxt bildiklərini paylaşmağı sevmirlər və paylaşsalar belə 20%-ni paylaşıb 80%-ni gizlədəcəklər. Razısan bu fikirlə? Yəni, ona görə o deyil, onun 20% məsələsi o baxımdan doğrudur ki, 100% verməyə ehtiyac yoxdur. Bizim söhbət artıq tələbə, psixoloq söhbətindən çıxdı. Belə bir sual da verim, psixologiyadan çox danışdıq. Hər hansı bir dostumuz, məsələn, psixoloji sarsıntı keçirdən də, ya problemi olanda, biraz neqativə köklənəndə deyirik ki, bəlkə psixologiyana gedəsən, bir dənə baxış atır adama, yəni o baxışın altında nə gizlənir? Mən dəliyəm.
bu sual niyə yaranır insanlar? Birinci ona görədir ki, bu elm sahəsi yenidir, bizə yeni gəlir. Yeni axın başlayıb ona görə. İndi artıq insanlarda bir anlayış olar formalaşır ki, psixoloq normaldır, psixoloqun yanına getmək lazımdır. Artıq bir psixologiya elmi insanların beynində formalaşır. Bu hələ yeni-yeni baş verir ona görə. İkinci ona görədir, bayaq dediyim məsələyə görədir ki, o bu artıq bütün dünyada belə deyək, bir problemdir, psixoterapiya bilməyən insanlar. Çünki psixologiyanın belə deyək, qollarıdır. Terapiya və konsultasiya. Elə problemlər sırf konsultasiya ilə başlayır. Konsultasiya çox normal bir şeydir. Bunu hansısa bir dostunuzla edə bilərsiniz. Məsəl üçün, el arasında psixologiyanı yaxşı bilən insanlara insan sərəfləri deyirlər. Məsələn, bu insan sərəfləri var ki, insanlar onunla danışanda rahatlaşırlar. Onların heç elmi təhsili yoxdur. Sadəcə bir bacarıqlar var. Yəni ümumilikdə götürsə psixoloq biliklərdən başqa bir bacarıqdır. Və o bacarıqları, bacarığı olan insanlar rahatdır. Yəni bu həmin o insanlar, məsələn, elə adamlarla söhbət edə bilərlər və ya o konsultasiya sadəcə onların ona elə baxmasının səbəbi terapiyayla səhv saldıqları üçün insanların beynində psixoloq deyəndə assosiasiya yaratdığı sadəcə ruhu xəstə olanlarla da assosiasiya yaratdığı üçün elə yanaşma var. Belə baxanda məntiqi cəhətdən doğru olur, amma sadəcə zaman-zaman artıq o anlayışlar, yəni bizdən çıxmış olacaq. Yəni zaman hələ ona bir müddət lazım, bir zaman lazımdır hələ ki ona. Mən düşünürəm ki, bir 5 il, 10 ilə tam olaraq o anlayış bizdən çıxacaq. Dinləyicilərə problemli görsənə mövzular barədə danışdıq. Biraz da maraqlı gələn mövzular barədə danışaq. Məsələn, mən bir dinləyici olsam, mənə çox maraqlı olar psixoloqdan motivasiya barədə söhbət eləsək. Motivasiya sizin üçün nədir? İnsan özünü necə motivasiya etməlidir? Sualınız, ümumiyyətlə motivasiya mövzusu çox mübahisəli bir mövzudur. Yəni zaman-zaman hər zamandan mübahisə olunur. Bəzilər qəbul eləmir. Bəli, hətta bəzi insanlar qəbul eləmirlər. Amma motivasiya var, psixologiyanın mövzusudur. Sadəcə məsəl indi biz öz işimizdə də motivasiyanın müxtəlif elementlərindən istifadə edirik və ya məsələn təlimçilər olsun, digər spikerlər istifadə edirlər. Məsələn bütün bu dünyada var, yəni inkişaf etmiş Avropa ölkələrində belə spikerlər təlimçilər, yəni bunu istifadə edir. Sadəcə burada bir məsələ var ki, bizim yanlış anladığımız və müəyyən insanların yanlış anlayırlar ki, bizdə bir axın başladı motivasiya ilə bağlı və səhv anlaşıldı. Yəni xarici və daxili motivasiya sistemi deyə bir şey var. Əslində spikerdə, kənardan təsir eləyəndə, psixoloqda fərq yoxdur. Qarşı tərəfin daxili motivasiya sistemini qurmalıdır. Xarici motivasiya sistemini yox. Bizdə olan şeylər həmin o kənardan təsirlər olduğu üçün, o kənarda olan təsirlərdə sanki bir kibritin yanmasına bənzəyir və yanır sönür. Və hətta o insana daha da əks təsir göstərir ki, mən bacarıqsızam, mən işinə aid olmuram, ümidsizliyə qapılmış olur. Burada beynin hormonları ilə də əlaqəli bir şeydir, endorfin, dopamin falan. Amma daxili motivasiya sistemi isə insanın asıllığı özündən baş vermiş olur. Ümumiyyətlə, insanın iki cür gözləntisi olur, bir daxildən, bir xaricdən. Xarici motivasiya sistemi insanı daimi olaraq xaricdən gözləntisi olmağa ehtiyac duyur ki, daimi səni kimsə motivasiya eləsin, kimsə səndə asılı olsan, kimsə sənə desin. Daxili motivasiya sistemi isə insan və özündən daxili gözləntilər hesabına baş verir ki, bunu da eləmək üçün insanda yüksək iradə tələb olmalıdır ki, bunda insana kömür edir, gələcək vizyon olsun, məqsədləri olsun, həyata baxışı olsun, onun inancı olsun. Bu artıq insanı daxildən hər zaman motivasiya edir və insanın asıllığı özündən baş vermiş olur. Çünki xarici olan bir şey bu olmaya da bilər. Bu demək ki, insan çöküş yaşamalıdır. Belə deyil. Və bizdə o həmin o deyən insanlar əslində mən qınamıram. Çünki bizdə həmin o axın başlayanda insanlar onu yanlış olaraq yəni belə deyək, təbliğ elədilər. Bəli, təbliğ elədilər. Problem də ondan qaynaqlanır. Problem də ondan oldu. Amma ümumilikdə, yəni hal-hazırda artıq müəyyən baxıram ki, spikerlərdə mən özüm də artıq nitqlərimdə konkret olaraq daxili motivasiya sistemindən istifadə edirəm. Daxili motivasiya sistemi insanın daxili sisteminə əsaslanır. Onun öz qabiliyyətlərinin, bacarıqlarının inkişafına əsaslanır ki, yəni bax sən bunlara qadirsən, bunları eləyə bilərsən, sənin heç kimə ehtiyacın yoxdur. Bəs bu konkret desək, məsələn, nümunə verim, onun ardınsız gətirin. Bəzi insan var ki, məsələn, mən imtahanlara gedəndə həmişə Believer mahnısına qulaq asıram və bu məni tam motivasiya edir və imtahandan da yaxşı nəticə ilə çıxıram. Bunun davamı necə gələr? Buna hansı misallar göstərmək olar? Nələr insan daha çox motivasiya edə bilər? Musiqi olsun, hədiyyə almaq olsun. Bu bu hər bir insana görə, hər bir insan individual sistem olduğu üçün fərdi individual sistem olduğu üçün hər insana görə fərqlidir. Məsələn, sizin musiqi motivasiyanız başqa bir insana, hər hansı digər bir hər hansı bir söz və ya onun üçün bir paltarmı deyək, hətta paltarı belə, hər hansı bir rəng deyək, o motivasiya edə bilər. Amma bütün bunlar yenə dediyim kimi yenə də xarici motivasiya sisteminə əsaslanır. Yəni çalışıb onu, çalışıb
bunu daxil motivasiya sistemini qursaq daha yaxşı olar. Nəinki hal. Yəni elə bir şeylər olması normaldır, o böyük bir şey deyil. Hər halda insanlar var ki, bir başqasına zəng edirlər ki, mənim motivasiyam, mən falan yerə gedirəm, ehtiyacım var. Bu doğru deyil. Yəni. Bu geyim və ya musiqi, digər hər hansı bir şeylər, inanclar bunlar normaldır. Yəni normal qəbul. Bunlar da bir balaca inanc sistemi ilə əlaqəli bir şeydir. Amma tam olaraq xarici asılılıq düzgün deyil və bu artıq insanın özünü belə depressiya stresə sala bilər. Bəyək toxunduq məsələyə, Təbriz Hacınskinin psixotiplər barəsində bir mövzusu olmuşdu, master klas olmuşdu və başlıq belə idi ki, 60 saniyədə insanı tanıma sənəti. Bu 7 psixotipdir, səhv eləmirəmsə. 7 psixotipi bilməklə 60 saniyədə insanı tanımaq mümkündür mü yəni? Çox, çünki mən baxırdım, TV-də çox qarşıdurmalar gedirdi psixoloqlar arasında. Bəziləri deyirdi, yox, bu mümkün deyil. Bəzi deyirdi, insan mühitə görə dəyişir, evdə başqa cür ola bilər, başqa psixotip ola bilər, şəhərdə dostlarının arasında başqa cür, işdə başqa cür. Bayaq mən sizə NLP-dən danışdım və mən daha çox NLP-ni qəbul edirəm. Nəyə görə? Çünki bir praktiki əsaslanma var, bir də nəzəriyyə var. Nəzəriyyə, misal üçün, mən elmi işlə məşğul oluram, götürəm, fikirləşirəm ki, bu belə olsa daha yaxşı olar. Bu, hər hansısa bir, biz Avropanın hər hansısa bir aliminin fikrini götürüb biz ölkəmizə tətbiq edə bilmərik. Bu, mütləq ki, bu modeli ölkəmizə uyğunlaşdırmalıyıq. Amma praktika, insan burada deyinidir, orada deyinidir. Praktika sırf olaraq araşdırılmış şey üzərindən getdiyi üçün onlar laborator araşdırmalar olur, eksperimentlər olur. Orada artıq fərqli yanaşmalar olur və o yanaşmalar 90%, 95% doğrudur. Bunlar isə nəzəriyyələrdir. Məsəl üçün, həmin o psixotiplərin bir neçə alimin yanaşması var və hər əsi bir neçə təsnifatlar eynidir və fərqli-fərqli yanaşmalar var. Leyengard var, Linço var, həmin o alimlərdən. Düzü, Təbriz bəydə olan bizə uyğunlaşdırılıb. Yəni, mən özüm o kitabı da oxumuşam, uyğunlaşdırılıb, çox şeylər bizdən uyğundur. Sadəcə olaraq, məsələyə praktik cəhətdən baxanda tam da olaraq uyğunlaşdıra bilməli. Çünki bir insanın, misal üçün, belə deyək, kökündə nə olursa, onunla əlaqələndirə bilməli. Bu insan evdə də fərqlicə ola bilər, ictimaiyyətdə insanların fərqlicə ola bilər, yəni sosial tərəfindən baxsaq məsələyə. Yəni, bu mümkün deyil, çünki bizim həyatımız qarışıq olduğu üçün bizim həyatımızın bir tərəfi yoxdur. On əsaslan. Amma, misal, NLP-nin təklif elədiyi variantlar və modellər tam fərqlidir. İnsan necəsə hər yerdə elə də olur, yəni. Onu tapmaq mümkündür. Burada sadəcə yanaşmalar fərqli olur. Hətta bir insanda bir neçə psixotip mövcuddur. Məsələn, onu da göstərir. Ona məsələn, görə, mənim tipim amma, emotipdir. Hə, biri sadəcə üstünlük təşkil edir. Bu doğrudur. Amma belə ümumilikdə psixotip kimi yox. Yanaşmalara baxsaq, müxtəlif alimlərin yanaşmaları var xarakterlə bağlı. Hə, bir dəqiqə məsələsinə gəlincə isə mümkündür. Amma qısa müddətdə o da ki, necə? Yəni, misal üçün, mən bu artıq bilirəm də, heç kim onu tuta bilməz. Mən bunu, misal, kifayət qədər, belə deyək, imita vəziyyəti dəyişə bilərəm. Çünki bilirəm artıq nəyi necə eləmək lazımdır. Elə onların sözləri var. Əksini istifadə edə bilərəm. Yəni, qarşı tərəfi çaşdırmaq mümkündür. Amma indi bilməyən insan istifadə edə bilər. Yəni, orada misal sözlər var. Siz əgər emotivin, siz emotivsiz tutaq ki, siz gedib paranoyalların durumu ortamına düşsəniz, siz onların sözlərindən istifadə eləməyə başlayacaqsınız. Şuraltı olaraq özünüzdə bilmədən təsir edəcəklər. Yəni, hə. Yəni, ona görə mühitə görə dəyişməyə doğrudur. Amma belə, hə, 60%, 70% bazada dayanır. Bir dəqiqədə sadəcə mütəxəssislər üçün doğrudur. Yəni, bunu belə hər adam bacarması sadəcə gələk adam kifayət qədər olan zaman ayıraq, fokus ayıraq ki, onu tam öyrənək ki, mənimsəyək ki. Çünki onu biz bir modelə, insan tanımanı bir modelə əsaslandıra bilmərik. Bəzi psixoloqlar sadəcə pedaqoji fəaliyyətinə məşğuldur, bəzi psixoloqlar konsultasiyalarına məşğuldur. Amma Orxan Mahmudov deyəsən artıq tələbəlik dövründən psixologiyada öz biznesini qurmağa çalışır, hədəfləyir. Mən öncə də söylədiyim kimi, psixologiya tam da psixologiya deyil bizdə, sadəcə ixtisas olaraq psixologiyadır. Mən elə əvvəldən də bu ixtisası ona görə seçmişdim ki, mənə lazımdır ki, tam olaraq bunu ixtisası mənimsəyəm ki, insan mühəndisliyə gizlə gedə bilirəm. Çünki bazada dayanan odur, istənilən halda, yəni psixologiyadan qaçış mümkünsüzdür, yəni hər kəs də bilməlidir, öncə də sual vermişdiniz. Mən də sadəcə dərindən bilməyə, öyrənməyə çalışdım, çünki bugünlərin psixologiya bizim hər bir işimizə lazım olur. Tələbəlik dövründə fəaliyyətə gəlincəsi, bəli, artıq yəni bir işimiz var, bir fəaliyyətimiz var, bir missiyamız var, onunla məşğul oluruq. Qaldı ki, digər bir məsələyə, nə deyim ki, psixologiyadan əvvəl daha dərindən mənimsəməyə çalışıram, çünki çox genişdir və yəni mən hətta psixologiyanı hərbi xidmətdən öyrənməyə başlamışam. Daha dərin orada tanış olmuşam. Təxminən 6 ildən çox müddətdir ki, öyrənirəm, araşdırıram və düşünürəm ki, hələ də daha çox şeylər öyrənməli və bu öyrənmə prosesi davamlı getməlidir. Çünki mühit dəyişir, insanlar dəyişir, bu proses davamlı getməlidir və daimi olmalıdır.
xüsusən də dediyim o insan mühəndisliyini tam inkişaf etdirmək üçün. Maraqlı fikirdir. Dinləyicilərə, əsasən də dinləyici auditoriyamız tələbələrdir. Tələbələrə hansı məsləhətləri verərdin ki, uğurlu tələbə olmaq üçün bu işləri görün? Psixoloq kimi deyək. Bunu mən tələbə hər zaman universitetlərə təlimə keçəndə mövzudan asılı olmayaraq, onsuz da mövzularım elə təxminən tələbənin inkişafına, yəni belə deyək, istiqamətdaş mövzular olur, amma mövzudan asılı olmayaraq davamlı olaraq yenə də tələbələrə tövsiyələrim olur. Hətta mən öz profilimdə daim olaraq bunu edirməyə çalışıram. Öz səhifəm var, bilirsiniz. Facebookda baxıram, kitab paylaşımlarını təbliğ edirəm, kitab oxuma ilə bağlı. Öz ayrıca səhifəm var insan mühəndisliyinə bağlı, training and development. Orada da davamlı edirəm bunları, ümumiyyətlə insan inkişafına xidmət edirəm. Tələbələr onu demək istəyərəm ki, tələbə olduğu müddətdən, yəni ilk günündən çox tələbənin yanlış anladığı bir şey var ki, tələbə karyera həyatı tələbəlik günün ilk gündən başlayır, yəni bitirəndən sonra başlamır. Sadəcə karyeraya addımlar başlayır. Yəni peşəkar karyera universitet bitirəndən sonra başlayır. Artıq tələbəlik dövrünün bunları edəndən sonra, yəni artıq aktiv həyata qatılandan sonra əlavə kitablar oxuma, üzərində çalışma, təlimlərdə, seminarlarda iştirak eləmək, həm bilik baxımından, həm network baxımından, təcrübə proqramlarında iştirak eləmək, könüllü proqramlar olsun, bunlar hər tərəfli inkişaf. Bəli, hər tərəfli network həm beyin inkişafı baxımından, insanları tanıdığım baxımından çox əhəmilidir. Amma bütün bunların fonunda dayanan hər bir şeydən öncə məncə olmalıdır tələbənin dəyər və məqsədlərini bilməlidir. Çünki bizim əsl həyatı məqsədlərimiz, dəyərlərimiz əsasında formalaşır. Çünki belə bir aforizm də var da, yəni Nietzsche-nin dediyi, niyəsini bilən istənilən necəyinə bacaracaq. Yəni biz bir şey gördüyümüzün niyəsini bilməliyik ki, qarşımıza çıxan hər maneə ilə öhdəsindən gələ bilə. Hə, mən bu işdə uğurlu ola bilərəm, kimsə dedi ki, sən bu işdə uğurlu ola bilərsən. Bu, bununla olmamalıdır. İnsan öz potensialını kəşf etmək üçün dəyərlərini bilməlidir ki, o dəyərlər də o niyə sualının cavabıdır. Ki, sənin seçdiyin ixtisasa bağlı niyə sualın cavabıdır ki, sənin bir fəaliyyətin, bir faydalılığın olmalıdır, bir missiyan olmalıdır ki, o missiyaya xitab edərək hərəkət eləməlisən. Yəni, bir gələcək vizyon mütləq olmalıdır. Yəni, əvvəl söylədiyimin tam əvvəlində bu dediklərim dayanmalıdır. Yəni, bunlarsız bu eləmək sadəcə olaraq görüntüyə xidmət eləmək olacaq. Və bir də fərdin inkişafda iki anlayış var. Görünmək və mövcud olmaq. Bugünkü tələbə kontingentinin çoxsunun belə deyək, səhv etdiyi, bilmədən səhv etdiyi, mən hətta deyərdim ki, sadəcə görüntüyə xidmət edirlər. Mövcud olmaqsa konkret hər hansı bir iş görməkdir. Yəni konkret hər hansı bir işdə tanınmaqdır. Məsəl üçün Orxan deyəndə ağlına gəlir, Ümid deyəndə ağlına gəlir. Yəni indən artıq o şəxsi brendin o belə deyək, fundamentini qoymaq, formalaşdırmaq. Ona görə də görünməklə mövcud olmaq arasında tam fərqlər var. Mövcud görünmək sadəcə bir görüntüyə xidmət eləməkdir. 3 gün, 5 gün və ya maksimum 3 il, 5 il artıq oradan çıxmış olacaqsan. Amma görüntüyə də xidmət etmək üçün mütləq dəyər məqsəd olduğundan sonra mövcud olacaqsan. Kiçik iş görsən, mövcud olacaqsan, böyük işlər görsən, fərq eləmir. Amma görüntüyə xidmət edirsənsə, nə qədər böyük işlər görürsən, nə qədər böyük layihələr imza atırsan, istənilən halda yenə də o artıq bir an gələcək meydandan gələcəksən. Yəni tələbə dövründə aktiv olmaq üçün bildiyim kimi birinci dəyərlər, məqsədlər, inanclar olmalıdır. Ondan sonra davamlı olaraq fəaliyyət davamlı getməlidir. Və ən əsaslı görüntüyə yox, məhz o mövcud olmağa xidmət etmək lazımdır. Amma yenə də faydaya əsaslanmaqla, insanların faydasına əsaslanmaqla. Hər bir kontingent götürəm. Məsəl üçün, mən götürmüşəm gənclərə, insanlara fayda vermək. Başqa bir insan hər hansı başqa bir şey götürə bilər. Fərqi yoxdur. O missiya o fayda olandan sonra dediyim niyə məsələsinə gəlib çıxır ki, onda artıq biz rahat fəaliyyətimizi, işimizi uğurlu ola biləcəyik və qarşımıza çıxan maneələri rahat bir şəkildə aşa biləcəyik. Önəmli olan onlardır. Qalan bir şeylər, resurslar, alətlər, bizim özümüzün motivasiya sistemi olsun, dediyim təlimlər, seminarlar, network. Bunlar davamlı gələcək bir şeydir. Yəni o ard-arda gəlir də. Məsəl üçün, bir yerə gedirsiniz, başqa bir tədbirlə tanış olursunuz, başqa bir layihə ilə tanış olursunuz, başqa bir tanışınız bir şey məsləhət görür. Proses olaraq belə gedir. Amma iş həyatı ilə tələbəlik dövründə tanış olanda artıq peşəkar karyeraya hazır olmuş olurlar tələbəliyi bitirəndən sonra. Yəni artıq rahat bir şəkildə addımlamış olurlar. Mən belə başa düşdüm ki, bu söhbətdən sonra Orxan Mahmudov artıq tam belə insan mühəndisliyi üzrə olsun, NLP üzrə olsun, psixologiya üzrə olsun, artıq formalaşıb. Yəni bu qədər söhbətdən sonra tələbə kimi baxa bilmirəm artıq sizə. Çox sağ olun, minnətdaram. Dəyərli fikirlərə görə təşəkkürlər. Dəvəti qəbul elədiyiniz üçün də çox sağ olun, minnətdarıq sizə. Mən sizə təşəkkür edirəm dəvət etdiyiniz üçün. Fəsiyyət. Çox xoş oldu bizə.
Belə dəyərli dinləyicilər, BDU Radionun təqdimatında mənim universitetim radio proqramının ikinci buraxılışının sonuna gəldik çıxdıq. Qonağım Bakı Slavyan Universitetinin Psixologiya Fakültəsinin 4-cü kurs tələbəsi və kifayət qədər uğurlu psixoloq deyərdim mən, Orxan Mahmudov idi. Görüşənə dək sağ olun, salamat qalın.